Grant 2018 komanda qərargah təlimləri çərçivəsində Ermənistan parlamenti Azərbaycana müharibə elan edilməsi haqqında qərar qəbul edib. Virtual.org erməni kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, bir neçə saat öncə Azərbaycana müharibə elan edilməsi haqqında qərar Ermənistan parlamentinin rəsmi saytında dərc olunub. Bundan əlavə həmin saytda yeni məlumat da əksini tapıb. Belə ki, burada Ermənistan parlamentinin sədrinin qərar qəbul olunduqdan sonra gördüyü tədbirlərdən danışılır. Qərar qəbul edildikdən sonra Ermənistan parlamentinin sədri, daimi komitələrin sədrləri və dostluq qruplarının rəhbərləri beynəlxalq tərəfdaşları Ermənistanda yaranmış vəziyyətlə bağlı məlumatlandırıblar və erməni tərəfin mövqeyi barədə ətraflı informasiya veriblər. Ermənistan parlamentinin saytındakı yeni məlumatda deyilir. Ötən gün sentyabrın 12-sində Ermənistan parlamenti özünün fövqəladə yığıncağında Azərbaycana rəsmən müharibə elan edilməsi barədə qərar verib. Bu qərar sentyabrın 11-də başlayan Şant 2018 komanda qərargah təlimləri çərçivəsində çıxarılıb. Ermənistan hökumətinin sentyabrın 12-sində müharibə elan edilməsinin dəstəklənməsi barədə təklifini əsas götürərək, Ermənistan Konstitusiyasının 118-ci maddəsini rəhbər tutaraq və Ermənistan Milli Məclisinin nizamnaməsinin 105-ci bəndinə əsaslanaraq, Ermənistan Milli Məclisi Azərbaycan Respublikasına müharibə elan etməyə qərarı alır. Qərarda belə deyilir. Şant 2018 hərbi təlimləri çərçivəsində Ermənistanda hərbi vəziyyət elan edilib. Bildirilir ki, bu ümumdövlət təlimləri planlı xarakter daşıyır və dövlətin müdafiə hazırlığını səfərbərlik orqanlarının və hərbi idarəetmə strukturlarının təcavüz zamanı səfərbərlik hazırlığını yoxlamaq, bütün dövlət strukturlarının yüksək hazırlıq vəziyyətinə gətirilməsi imkanlarını yoxlamaq üçündür. Şant təlimləri Ermənistanda bundan əvvəl də keçirilirdi. Amma bu təlimlər çərçivəsində parlamentin Azərbaycana müharibə elan etməsi barədə qərar çıxarması İrəvandakı indiki hakimiyyətin növbəti qızışdırıcı addımı sayılmalıdır.